Salam, Real Interview efirdədir. Biz hazırda Münhen Təhlükəsizlik Konferansında konferansın fəaliyyətinə, işinə qatılmış Amerika Birləşmiş Ştatlarının Ukrayna danışıqları üzrə sabiq səfiri, Rəcid Amerikanın NATO'daki sabiq səfiri cənab Kurt Volkerla söhbətləşəcək. Cənab səfir, ilk növbədə müsahibəyə görə təşəkkürümüzü bildiririk. Təşəkkür edirəm. Cənab səfir, Münhen Təhlükəsizlik Konferansının əhəmiyyəti barədə nə deyə bilərsiniz? Çünki 1963-cü ildə yaradılmış bu konferans əslində soyuq müharibənin bir hissəsi, onun daha doğrusu törəməsi idi. Amma indi, yeni, müasir dövrümüzdə bu konferansda nələrsə dəyişməlidirmi? Bu, Münhen Təhlükəsizlik Konferansının 60-cı ilidir. Uzun bir zaman keçib. Bu, əslində ABŞ və Almaniyanın prinsiplərinin bir-birinə uyğun gəlməsi ilə başlandı. Siz də qeyd etdiniz ki, bu, soyuq müharibə dövründə meydana gəldi. Amma soyuq müharibə 1990-cı ildə sona çatdıqdan sonra əlaqələndirmə daha da genişləndi və Münhen Təhlükəsizlik Konferansına daha çox ölkələr qatılmağa başladı. And it was actually here in Munich in 2007 that Vladimir Putin gave a very famous Məsələn 90-2000-ci illərdə bura Rusiya gəldi. Putinin burada çıxışı var idi. Çin və başqa ölkələr də buraya gəldi. Həqiqətən 2007-ci ildə Münxendə Vladimir Putinin çıxışı diqqət çəkdi. O, Avropa təhlükəsizlik sistemini bəyənmədiyini dedi. Son bir neçə ildə hamı bu qlobal forma dəvət edilməyə başlanıldı və bu, daha çox koordinasiya olunmağı təmin etdi. Münxen konferansı istənilən təcavüzə qarşıdır. Bəs sizcə bu, Avropanın geosiyasi arxitekturasına qarşı yeganə təhlükədir? Məsələn, siz Rusiya-Ukrayna müharibəsini qeyd etdiniz. Bəs başqa hansı hədələr var? Bugün Avropa üçün əsas təhdid Rusiya-Ukrayna müharibəsidir. Bəli, Ukraynada dağıdıcı müharibə gedir. Bu, hər kəsin ağlındadır. Yəni, bu müharibənin qarşısı alınmalıdır ki, gələcəkdə bu hallar olmasın. Başqa ölkələrdə eyni hallar yaşanmasın. Biz Ukraynada bunu dayandırmalıyıq. Çünki Ukraynanın özünü qorumaq üçün, təhlükəsizliyini təmin etməsi qərb ölkələri üçün də eyni çətinlikləri törədir. Bu çox bahadır. Bizim öz demokratik sistemimiz, digər məsələlərimiz var. Amma dəstək nə qədər çətin olsa da, biz bu məsələdə hər kəslə birlikdə mübarizə aparırıq. Dünyanın aparıcı siyasətçiləri, ekspertləri hesab edir ki, beynəlxalq təşkilatlar hazırda təsir gücünə malik deyil. Qeyd olunur ki, bu təşkilatlar olsa da müharibələr, münaqişələr davam edir. Siz Rusiya-Ukrayna müharibəsindən danışdınız. Yaxın şərqi də qeyd etmək olar və başqa əraziləri də. Ümumiyyətlə, BMT qətnamələri dünyada işləmir. Bəli, mən bununla razıyam. Yəni, problemin mahiyyəti əslində nədədir? Beynəlxalq sülh və təhlükəsizlik üçün bütün millətlər birlikdə səy göstərməlidirlər. Amma reallığa gəldikdə, bəzi güclər daha çox olanı üzərinə götürməyə çalışırlar. Məsələn, biz bu əsnada İranı və onun müəyyən qruplarını görürük. Asiyada, Livanda və digər ölkələrdə olan qarşıdurmalar vasitəsilə gücünü daha artıq şəkildə göstərməyə çalışır. Məsələn, biz Rusiyanı görürük. Ukrayna ilə müharibə, müstəqil dövlətin ərazisinə təcavüzdür. Məsələn, biz Tayvanı mühasirədə saxlayan Çini görürük. Bütün bu ölkələr sanki dəlillər axtarırlar. Daha çox məsələləri öz üzərinə götürməyə çalışırlar. Çünki Çin və Rusiya BMT Təhlükəsizlik Şurasının üzvləridir. Mən onu demək istəyirəm ki, BMT özü də bununla bağlı hər hansı fəaliyyəti blokluyub. It means that the UN itself is blocked from doing anything about this. Cənab səfir, bəlkə BMT Təhlükəsizlik Şurası artıq yeni üzvləri qeyri-daimi yox, daimi üzvlər kimi qeydiyyata almalıdır.
Belki onda her şey daha ədalətli olar. Bəli, insanlar bu barədə danışır. Mən hesab edirəm ki, bu həqiqətən çox yaxşı ideyadır. Düşünürəm ki, dəyişən dünya bunu tələb edir. Bu, Birləşmiş Millətlər Təşkilatı üçün yaxşı ola bilər. Eləcə də Təhlükəsizlik Şurasında qlobal təmsilçilik baxımından faydalı təklif ola bilər. Amma hər zaman bunu müzakirə edirik ki, bütün bunları necə həyata keçirmək olar? Məsələn, Hindistan və Pakistan məsələsi. Əgər Hindistan dəvət olunacaqsa, Pakistan da dəvət olunmalıdır. Braziliya və Argentina məsələləri var. Braziliya gəlsə, Argentina bəs necə olsun? Cənubi Afrika və Əlcəzair məsələn. Hər iki ölkə Afrikada vacibdir. Dəyişikliklər barədə danışanda bu cür çətinliklərin yaranacağını bilirik. Başqa bir nümunəyə baxaq. Məsələn, Almaniya. Almaniya BMT Təhlükəsizlik Şurasına daxil deyil, amma Böyük Britaniyanın dostudur. Əgər Almaniya orada təmsil olunmaq istəyəcəksə, o zaman 3 Avropa ölkəsi olacaq. Spesifik baxımdan bu çox çətin məsələdir. Niyə mən bunu dedim? Çünki Prezident İlham Əliyev qoşulmama hərəkatının sədri olarkən bu təklifi irəli sürmüşdü. Hətta demişdi ki, BMT Təhlükəsizlik Şurasında bir yer mütləq qoşulmama hərəkatına verilsin. Orada 120 ölkə var. Yeah, it's an interesting idea. It's an interesting idea because he's making a good point. Bəli, yenə deyirəm, bu çox maraqlı ideyadır. Çünki bu çox düzgün məqamı qeyd edib. Bugün BMT Təhlükəsizlik Şurasının 5 daimi üzvü var, amma bunu dəyişmək çox çətindir. But changing it is very hard for the reasons that I gave. Öncəliklə, mən bu çətinlikləri qeyd etdim. BMT Təhlükəsizlik Şurasının onlarla artıq qeyri-daimi üzvü var və onların arasında qoşulmama hərəkatının üzvləri də var. Onların səsi olmasa da, bu onların təklifi irəli sürməsinə ciddi təsir etmir. Gəlin biraz da Azərbaycandan danışaq. Sonuncu sualım belə olacaq. Rusiya-Ukrayna müharibəsi başlandıqdan sonra Avropa Komissiyası 2022-ci ildə Azərbaycanla enerji təchizatı ilə bağlı saziş imzaladı. Bunu da, yəni enerji təhlükəsizliyi və təchizatını da daxil etməklə Azərbaycanın Avropadakı rolunu bugün necə qiymətləndirirsiniz? I think Azerbaijan is a critically important country because Mən hesab edirəm ki, Azərbaycan son dərəcədə vacib ölkədir. Çünki əgər sən Avropada dayanıb şərqə baxırsansa, solda Rusiyanı, sağda İranı görürsən və əgər sən Cənubi Qafqazla, Mərkəzi Asiya ilə, Qazaxıstanla əlaqə qurmaq istəyirsənsə, enerji məsələlərini də buradan daxil etsək, Azərbaycan həqiqətən son dərəcədə vacib ölkədir. Azərbaycan Avropa üçün enerji təchizatı və kommunikasiyalar mərkəzi. Asiya ilə Cənubi Qafqazın Avropa ilə əlaqələndirilməsi baxımından mühüm əhəmiyyət kəsb edir. Bu, Avropa üçün vacib mövqeydir. Mən hesab edirəm ki, Azərbaycan gələcək üçün də mühüm rol oynayacaq. Cənab Səfir, müsahibəyə görə sizə dərin təşəkkürümüzü bildiririk.